Ki Azərbaycan Qol Güləş Federasiyasının məşqçi və idmançıları bizimlə bərabərdir. İndi onların hər birini zaman-zaman təqdim edəcəyik irəliyən dəqiqələrdə və siz bütün bu idmançılarımızla da tanış olacaqsınız. Əslində bu dostlarımızı çox yaxşı tanıyırsınız. Çünki onlar dəfələrlə bizim studiyamızın qonaq olublar və hər dəfə qonaq olduqdan sonra onlar özlərindən sonra çox yaxşı təəssürat bağışlayır. Çünki tamaşaçılarımız zəng vurur, maraqlanırlar bu idman növündən və onların sirlərini də bölüşürlər. Zaman-zaman indi burada yarışlar da keçiririk. Gəlin başdan bütün idmançılarımızı təqdim edək və veriliş müddətində bir daha onlarla söhbətdə biz onları bir daha təkrar tanıyacağıq. Bugünlər bizimlə bərabərdir. Zöhrab Məhsimov, yeni yetmələrdən ibarət yığma komandanın baş məşqçisi. Sizi salamlayırıq. Eyni zamanda Kamran Qurbanov, əril idmançılardan ibarət yığma komandanın baş məşqçisi. Xoş gəlmişsiniz. Səvər Xasiyev, master kateqoriyasında sağ və sol qollar üzrə Avropa çempionu məşqçi. Samir Bayramov, məşqçi eyni zamanda və digər bir tərəfdən isə Nuru Hüseynovdur. Azər Məhərəmov master kateqoriyasında Avropa ikincisi və İskəndər Mustafayev yeni yetmələr arasında dünya və Avropa çempionu. Bütün idmançılarımızı salamlayırıq. Burada da digər idmançılarımızı göstərək. Rahib Balakişiyev əlil idmançılar arasında dünya və Avropa çempionu, yeni yetmələr arasında Avropa çempionudur. Bundan başqa bizim digər idmançılarımız isə əziz tamaşaçılarımız Ruslan Sariyev dəfələrlə ölkə çempionu, beynəlxalq turnirin üçüncüsüdür və Elvin Salihli yeni yetmələr arasında Avropa ikincisi, Emin Rəhimov yeni yetmələr arasında Avropa üçüncüsü. Xoş gəlmişsiniz dostlar, sizi salamlayırıq. Bütün idmançılarımızı çəkdikdə. Gəlin, indi öncə sizin uğurlardan danışaq və ardınca isə burada bizim idmançılarımız biz gözəl nümunə də göstərəcəklər, təqdim edəcəklər bizə əziz tamaşaçılarımız. Uğurlarımız nədən ibarətdir? Yeni qayıtmışsınız, mikrofonu götürək, zəhmət olmasa bir ətraflı məlumat verərdik. Xoş gəlmişsiniz. Çox sağ olun, əvvəl hər birinizin sabahınız xeyir olsun. Biz bütün Azərbaycan Qol Güləş Federasiyasının idmançı adından, başda federasiya prezidentimiz Əsəd mənim adına hər birinizə salamlar. Salamlarımızı göndəririk. Çünki hər dəfə zəng vuranda deyir ki, elə bir vaxtda deyirsən ki, mən bütün idmançıları yığa bilmirəm. Amma bu günləri yığıb və çox gözəl bir şəkildə idmançılar bizimlə bərabərdir. Minnətdarım. Qol güləş idmanımız bilirsiniz ki, bizim bir ay bundan qabaq öncə yəni Avropa çempionatında gəldik. Ölkəmiz Bolqarıstan Safiyə şəhərində 39-cu Avropa çempionatına gəldik. Bu yarış komandamız üçün deyəli uğurlu oldu. 13 idmançının qatıldığı bu yarışa 12 medalla gəldi. 2 qızıl, 6 gümüş, 4 bürünc medalla. Yəni bu bizim üçün sevindirici haldır. Hamımızın uğurudur, bildiyiniz kimi xalqımızın, vətənimizin. Əlbəttə ki, təbii ki, burada o idmançılarımızdan kimsə varmı yoxsa? Bəli, burdan var. Rahib Baxşayı, Albağı Kişiyev, 1 qızıl, 2 bürünc medalla. Yəni həm, biraz önə çıxardınız siz. Həm əlil idmançı arasında, həm də sağlam idmançı arasında bu yarışda qatılmışdı. 3 medal qazandı bu yarışda. Edvin bizim sadəli idmançımız. Yəni bu yarışda ilk dəfə olaraq qatılmışdı Avropa çempionatında. Yəni gümüş medalla mükafatlandırdı. Neçə yaşı var Elvinin? Elvinin 16 yaşı var. 16 yaşı var. Qol güləşi idman növündə bizdə bilirsiniz ki, yəni 18 yaşına qədər, 21 yaşına qədər, 21 yaşdan yuxarı idmançıya qatıla bilir. Yəni Elvin idmançımız bizim 2-3 il bundan sonra da bu yarışda yəni gənc arasında iştirak edə biləcək. İskəndər İdmançımız bizim İskəndər qardaş bu yarışda 3-cü yer bürünc medalla mükafatlandırdı. Düzdür, İskəndər bizim həm dünya Avropa çempionumuzdur, həm də bizim federasiyanın ən fəxri idmançılardan biridir. Emin Rəhimov həm Avropa mükafatçısıdır, Avropa ikincisidir. Yəni bu idmançı bizim çox idmançımız var. Bildiyiniz kimi Azərbaycan Qol Güləş Federasiyasında 180-dən artıq medal qazanmışıq. Yox, medal qazanmışıq ölkəyə, bəli. Ümumilikdən 2000-3000 artıq idmançımız var. Amma beynəlxalq yarışlarda biz hər zaman 15-20-14 idmançını ilə belə qatırıq yarışlara. İnşallah bizim də fikrimiz var ki, gələcəkdə həm idmançımız, bizim güclü idmançımız çoxdur. Hər çəkildə bütün idmançımız çoxdur. İnşallah inanırız ki, gələcək yarışlarda Allahın köməyi ilə daha da uğurlarımız çox olur. Çox olar, bol olar. Bəs bunun üçün hansı işlər görülür xüsusi olaraq? Buyurun. Hamınızı salamlayıram. Bu idmanın Azərbaycanda fəaliyyəti haqqında bir kəlmə qeyd eləmək istəyirəm ki, yəni Cəsarət Əhmədovun səyi nəticəsində, zəhməti nəticəsində 2009-cu ildən Azərbaycan Qol Güləşi Federasiyası rəsmi şəkildə fəaliyyət göstərir. Və həmin ildən də Avropa və Dünya çempionatlarında səs vermə hüququna malikik. Yəni bütün tədbirlərdə, konferanslarda federasiyamız xüsusi bir nüfuza malikdir ki, yəni bu da bizim idmanın inkişafına böyük dəstək verir. Bölgələrdə, Azərbaycan bölgələrində
35-dən artıq nümayəndəliyimiz fəaliyyət göstərir ki, bu da bizim idmanın günü-gündən inkişafını sübut edir. 2009-cu ildən bu günə qədər 188 medal gətirmişik Azərbaycana. Bunun 72-si qızıl. 72 qızıl, yəni bu bizim hamımızın uğurudur. Başda cəsarət məlum olmaqla bütün idmançıların uğurudur. Və bütün bölgələrdə də mütəmadi olaraq yeni klublar açılır, yeni idmançılar yetişir və inşallah bundan sonra daha da yüksək nəticələr əldə edəcəyik. Təbii ki, ölkə başçısının qayğısı ilə, diqqəti ilə və Cəsarət müəllimin əziyyəti ilə biz bütün əmək keçən hər kəsə dərin təşəkkürümüzü bildiririk. Çünki idman elə bir sənətdir ki, burada fərdi qaydada deyil, komanda halında çalışmaq öz gözəl nəticəsini göstərir və bizim idmançılarımızın gözəl uğurlu nəticələri də sırf komanda şəklində çalışaraq gözəl nəticələrdir. Çünki burada biz də nəzərə alsaq ki, bir idmançının üzərinə düşən bir iş sadəcə mütəmadi olaraq məşq etmək deyil də, bunun psixoloji vəziyyətinin normal olmasıdır, ailədə stabilliyin olmasıdır, ətraf mühitin ona qarşı münasibətidir. Çünki bəzən idmançılarla da deyirlər ki, onlar da yaradıcı insanlar kimi həssas olurlar. Çünki ola bilsin ki, indi onun tamam fərqli tərəfləri var, amma ətraf mühitin təsiri bir idmançıya necə təsir göstərirsə, bir yaradıcı insana da o cür təsir göstərir. Ona görə burada kollektiv bir əməkdir, tək fərdlər üzərində qurmayaq. Bəli, bunun birinci növbədə məsuliyyəti də məşqçilərin üzərinə düşür. Çünki məşqçilərin birinci bir insan kimi formalaşması, sonra idmançı üçün formalaşması, bu məşqçinin üzərində olan bir məsuliyyətdir və biz də bacardığımız qədər çalışırıq ki, idmançılarımız xarici dövlətlərdə Azərbaycanı təmsil edəndə həm bir idmançı kimi, həm bir insan kimi elə təmsil etsinlər ki, Azərbaycanın başı həmişə uca olsun, bayrağımız həmişə yüksəklərdə olsun. Amin, bizim bayraqlarımız həmişə yüksəkliklərdə olsun. Mən istərdim əslində idmançılarımıza yaxınlaşaq, digər qonaqlarımızla da danışacağıq, çünki idmançılarımızdan çox danışdıq, qələmimizi bayaq bura düşməsin. Xoş gəlmisiniz bir daha dostlar, sizi salamlayırıq və biz bu günləri burada neçə idmançı ilə hansı yarışları keçirəcəyik? Biraz məlumat verərdiniz. Sağ ol, xeyir. Yəni, olaraq göstərək də bu yarış deyil, simbolik bir hərəkətlər deyək buna. Dörd idmançımız var, hamısı da ki, tutuldu idmançılardır. İndi nə lazımdır, masada göstəriləcək. Hər birim masa üzərində göstəriləcək. Gəlin bunun bir texnikasını deyək. Çünki bəzən soruşurlar ki, qolun güclü ola bilər filan, amma bunun bir texnikasını sən bilmirsənsə, o qədər də uğurlu nəticə olmayacaq, deyilmi? Bəli, elədir. Güclə də bu qol güləşi deyil. Qolu sırf güləşdirmək lazımdır. Qolu güləşdirmək lazımdır. Burada sırf qol güləşi gedir. Qolu zor getmiş, burada sırf qolu güləşdirmək lazım masada. Ki, hansı idmançımız qol güləşini təqdim edəcək, yarışacaq? Rahim, sən gəl. Buyurun. İskəndər, sən gəl. Hakim, göstər şöyə. Bir dəqiqə, bizim operatorlarımız da yerini alsın. Biraz yaxına gələk ki, normal çəkək. Nə edəcəyik burada indi deyin? Burada indi hakim. Birinci hərəkət nə oldu? Birinci hərəkət start deyilədi. Yəni. Digər hakim. Bəli, biləkləri düzəldir, barmaqları düzəldir ki, güləşə icazə versin, start versin. Amma baxın, idmançılarımızın birinin dirsəyi burada dayanır, birinin ikisi burada dayanır. Bu problem deyil. O, heç bir problem deyil. Burada əsas biləklər düz durmalıyız. Sonra, startdan sonra hər bir hərəkət eləmə olar orada. Niyə dayandırdıq onları? Burada idmançının dirsəyə çıxma olmaz. Burada xəbərdarlıq var, çünki idmançının dirsəyə çıxdığı üçün xəbərdarlıq aldı. Görürsünüz, siz düzgün yerə qoymamışdınız, mən bunu öncə də görürdüm. Bizim idmançılarımız, gəl ki, biraz istirahat eləsinlər idmançılarımız. Çünki biz canlı bağlantıdayıq və canlı bağlantı vasitəsilə bizim söylədik həmkarım Aynur bu dəqiqələrdə atəşgahdadır. Elə bizim gözəl bir ilk ənənəsini qoyduğumuz ilk Avropa oyunlarının səfirməmsə Alov səyahəti də məhz atəş, mənşəl səyahəti də sırf atəşgahdan götürülmüşdür, başlanmışdır. Aynur, buyur, eşidirik səni. Bir daha sabahınız xeyir. Deyəsən, artıq qonaqla bərabərsiz, deyilmi?
Sabahınız xeyir olsun, əziz həmkarım Rəşad. Bir daha sizi və bizə baxan tamaşaçılarımızı salamlayırıq ürəkdən. Studiyada olan qol güləşi idmançılarımızın belə deyək, uğurlarının, nailiyyətlərinin davamlı olmasını arzulayırıq və onları da salamlayırıq. Azərbaycan idmançıları dünyanın ən güclü idmançılarıdır və bizim bəyəfəndilərimiz igiddirlər, güclüdürlər. Azərbaycanın dayağında dayanan insanlardırlar. Hər birinə uğurlar arzulayırıq. Tamaşaçılarımız bizsə davam edək, idmançılarımız da davam edəcək. Çünki bir mərhələ geridə qoyduq. Burada bir texniki, belə deyək də, bir məqam oldu. Xəbərdarlıq oldu. İndi nə edəcək? Davam edəcək. İndi davam edəcək. İdmançılarımız həm də biraz istirahət etdilər. İndi gəlsinlər idmançılarımız təkrar. Biri olub. İki xəbərdarlıq məğlubiyyət deməkdir. İki məğlubiyyət. Bir idmançı iki xəbərdarlıq olursa məğlubiyyətdir. Aslanada sana gör. Buyurun. Rəşad bəy, bu idman öyrədi ki, ola bilər ki, hansı idmançı zəifləyir, uduzmaq mərhələsini özü dirsəyin çıxarda bilər, yəni istirahət üçün təzdən yaxşı hala gəlmək. Məqsədli şəkildə deyirsiniz. Bəli, burada taktika deyilər olur. Aha, başa düşdüm. Biz onları bol istirahət edirik. Ona görə mən istəyirdim ki, yəni bu güləşdir bu. Burada qol gücü rol oynayan, burada güləşmək lazımdır. Onun psixolojisi də var, taktik də var, hər şey var bu idmanda. Yaş fərqi varmı, yoxsa? İdmanda mı? Bəli. İdmanda yaş fərqi var, bəli. Kateqoriyalar var. Qələbə İskəndər mi olur? Qələbəni kim oldu? İskəndər. Bizim bu idmançımız oldu. Bəli, bəli. Avropa üçüncüsü, dördüncüsü dünya üçün. İskəndər, təbrik edirik sizi. Bu sadəcə efir üçün keçirilən bir yarışıydı. Belə deyək də, simbolik olaraq qaydalardan da danışdıq. Bu masanın hazırlanması özü xüsusi bir... Bəli, xüsusi bir cihazlarla bunlar hazırlanır. Bunlarımız Avropada hazırlanır. Dünya, Avropa standartlarına uyğun yarışlarına. Hamısı ölçü ilə durur. Bunun bəlli bir standart var və bu standartı uyğun. Bəli, standartlardan kənar yarışlara bıraxılmır. Bizim qalib gələn idmançımız digər bir idmançımız da var, yoxsa? Gəlin, siz də... İndi növbəti dəfələrdən bizim digər qonaqlarımızın fikirlərini öyrənək. Mikrofon sizdədir, zəhmət olmasa. Buyurun, bir daha xoş gəlmişsiniz. Çox sağ olun. Mən də öz növbəmdə bütün tamaşaçıları, bizə baxan efirdən tamaşaçıları salamlayıram, hər birinizi salamlayıram, idmançılarımıza da gələcək yarışlarında uğurlar arzulayıram. Təşəkkür edirik, minnətdarıq, idmançılarımızın gələcək uğurları bol olsun, biz də sevinək. Kim yarışacaq? Rəşad bəy, mən istəyirəm ki, bizim burada güclü idmançılarımız, məşqçilərimiz var. İkisi də Avropa çempiondur. Biri 120 kilodur, biri 90 kilodur. Elsevər müəllimdən Azər müəllim. İstəyirəm, qoy onlar özləri, öz nümayişlərini göstərsin, daha yaxşı olur. Nümayiş etdirəcəksiniz, gözəl bir təkliflə çıxış edirsiniz. Alqışlarla dəvət edirik o zaman bizim idmançılarımıza. Buyurun. Bilirsiniz, hakimlər üçün də belə güclü idmançılar qol güləşlərində məsuliyyət hiss edir. Ona görə həm biz üçün də yaxşı olur ağır çəkildə qol güləşlərində. Daha məsuliyyətli oluruq. İçəri əzələlər var. İçəri əzələlər hansında güclü olsa o qədər, bu qələbə onunla olacaq. İki verirsiniz əzələlər necə? Orada göstərir ki, işləyir yəni, əzələlər orada işləyir. Xəbərdarlıq, Elsevər Xəsivə xəbərdarlıq yenə dirsəyə çıxdı orada, burada dirsəyə çıxma olmaz, dirsəyə çıxdı, xəbərdarlıq verilir. Nəzərə alıq ki, əziz tamaşaçılarımız bu həm də studiya şəraitində, burada masa xüsusi olaraq bəlkə dirməliydik, bunlar da sürüşür, biz də bunu da görürük, bu idmançılarımız üçün o qədər də yaxşı bir vəziyyət deyil, yaxşı bir şərait deyil. Buyuraq, davam edək. Səzən ikinci gör. Thank you.
bu idmançılar bir-birini çox yaxşı tanıyırlar. Ona görə çətin görüş olur. Məşqdə biz zalda məşq elədiyimiz üçün bunlar bir-birini yaxşı tanıyırlar. Zəif güc deyirlərin, ona görə çətin olur görüş bilir. Aha, belə. Baxın, görürsünüz orada nə qədər zərbə, orada bilirsiniz nə qədər gücü var. Peşəkar idmançı olmaz, orada onun qolu sına da bilər. Əzələ çatdırmaz, bəli. Orada siz elə bilə baxın, orada çox güclü güc var orada. Hətta deyərəm 200 kilo, 150 kilo kimi güc var, hətta çox ola bilər orada. Yeni peşəkar bir idmançı qolu sına bilər. Bəli. Onu hazırlaşmaq lazım, onun məşqlərini eləmək lazım. Qələbə, Azər. Qələbə, bəli. Kimin qələbəsi oldu? Azərim. Azər bəy. Təbii ki, çəki də burada rol oynayır da. Çəki fərqi var idmançılarımızın. 90 kilodur, 120 kilodur. İkisi də Avropa çempionudur, hər hansı öz çəkisində. Biz idmançılarımıza təşəkkür edirik. Bir ay bundan qabaq ikisi də çəkisində. Canlı olaraq da bir burada nümayiş etdirdilər. Hərçənd kimi ki, gözəl möhtəbər arenalarda öz idmanlarını nümayiş etdiriblər. Buyuraq yer bizi alaq, biz davam edəcəyik əziz tamaşaçılarımız. Çünki söylədilər ki, onlar müxtəlif kateqoriyalar üzrə çox uğur qazandılar. Bu sırada 50 idmançılarımız da xüsusi olaraq qeyd edək. Buyurun. Bəli, bildiyiniz kimi 2009-cu ildə federasiya təsis olunubdur. Federasiya təsis olunandan sonra bütün Avropa dünya çempionatlarına Cəsarət müəllimin rəhbərliyi altında nəinki gənclər, nəinki kişilər, veteranlar kateqoriyasında, hətta əllər kateqoriyasında da idmançılar gedib, dəfələrlə dünya Avropa çempionlarımız olub və bunun da xüsusi qeyd eləmək istəyirəm ki, bizim dövlətimizdə əlil idmançılara qarşı xüsusi qayğı var, xüsusi diqqət var. Yəni, federasiya tərəfindən də Cəsarət müəllim onlar üçün xüsusi şəraitlər yaradıb ki, əlil idmançılar topalansın bir yerdə, məşq eləsin, seçim turları keçirdik əlil idmançılar arasında ki, onlar da... Sizə necə müraciət edə bilərlər? Gəl buradan söyləyək, siz indi tutaq ki, bu dəqiqə bu idmanla məşğul olmaq istəyən tamaşaçı var. İndi hara müraciət etsin birbaşa olaraq? Birbaşa olaraq aggf.az saytı var, federasiyanın saytı var, federasiyanın Instagram səhifəsi var, aggf.az, sonra federasiyanın Facebook səhifəsi var, yəni federasiya müraciət eləyə bilərlər və birbaşa onlar da yönəldəcərlər bizdə və Həm paytaxtımızda, həm regionlarımızda fəaliyyət edir. Bəli. Məktəblər var ki, bəli. Bizim 37-yə yaxın nümayəndəliyimiz var bütün rayonlarımızda, şəhərimizdə. Hər yerdə məşqçilərimiz işləyir. Yəni, bizdə bildiyiniz kimi Avropa çempionatından qabaq seçim turları olur. Həmin seçim turlarında biz ən güclü məşqçilər, ən güclü idmançıları seçirik ki, sabahsı gün gedib bizi Avropada, dünya çempionatlarında layiqi təmsil edəsin ölkəmizin bayrağını yüksəklərə qaldırsınlar. Uğurlar arzu edirik idmançılarımıza və biz idmançılarımızla davam edək. Növbəti kim yarışacaq? Bir məlumat verərdiniz. Növbəti sən gəl. İskəndər, sən də gəl. Güzəl. Bilən güzəl. Burada birisi nə baş verir, Rəşad bəy? Hakimi sözünə qulaq asmadığı üçün hər iki idmançı. İndi hakim tutuşunə gedəcək. Burada tərpənə xəbərdarlıq alacaq. Hakim verəcək burada şu qərarı. Diqqətlə fikir verin, maraqlı yerdir bura. Burada, nə oldu da? Burada hakim tutuşu baş verdi. Çünki hər iki idmançı qulaq asmadığı üçün hakimi sözünə. İkisinə də hakim tutuşu veriləcək. Burada kim tərpənsə xəbərdarlıq verəcək. Hətta barmaq belə tərpənməməli. Sırf hakim tutuşudur burada. Aha. Qələbə, saxla, qələbə. İskəndərə qələbə. Bugünləri hər iki qələbəni İskəndər. İskəndərə çox cəld tərpəndə oldu, ona görə... Burada əsas məqam nədir ki, cəld tərpəndə? Cəld, bəli. Cəld tərpəndə çox cəld olmaq lazım burada. Mikrofonu zəhmət onu söhtürək. Bu idmanda əsas şərtlərdən biri odur ki, yəni idmançının çəkisindən asılı olmaq, yəni əsas odur sürət olsun, güc olsun, bir də bu stol, yəni ağıl tələb eləyir. Mütləq. Yəni bu şeylər, bir idmançıda yəni hamısı varsa,
o idmançı qarşısındakı idmançını çox rahat şəkildə məğlub edə bilər. Biz reklama çıxanda bizim deyəsən hər iki ustamız bir nəysə məsləhətləşdilər aralarında. O nə idi? Nə deyirdiniz ki, eləyək, nümayiş etdirək, sonra fikrinizdə mikrofonu digər idmançı ilə burada. Yox, o danışdıq ki, burada alınansın bir şeydir, zarafatlaşdıq. Amma sözü var uşaqların da danışmaq istəyirlər. Məlumat vermək istəyirsiniz. Bəli, buyurun, məlumat. Mikrofon yaxındası götürək, təqdim eləyək. Aha, buyurun. Mən sabahın seyir, Azərbaycan cəmaatını salamlayıram. Bura bir studiya bizim üçün doğmadır. Yəni 2008-ci ildə mən var gücümlə iki iştirak eləmişəm, 4 ay haradasa bura cəhət etmişik, bizim üçün doğmadır. Mən bu idmanda biz köhnələrik, yəni qocalar, belə desək biz zamanların önündə qocalarıq, dayılarıq. Yəni biz 96-cı ildən bu idmanla məşğuluq. Bəli. Federasiyamızda 2009-da formalaşdı, təsdiqləndi. Və federasiyadan, bəli, bizim idmançılara çox dəstəklər olur. Bunu yaddan çıxartmayaq. Yəni məşqçilərimiz də, cavanlarımız da, yəni biz trenersiz başlamışıq bu idmana. Məşqçisiz. Amma cavanlarımızın maşallah indi məşqçiləri çoxdur. Yəni göstərişlər verirlər. Və mən bir də öz minnətdarımı bildirmək istəyirəm federasiya rəhbərliyinə və bizim dostlarımıza, qardaşlarımıza ki, yəni bizə yarışlara hazırlaşmağımızda bizim dəstəklikləri çox olubdu. Mən buradan öz qardaşlarımıza, dostlarımıza minnətdarlığımı bildirirəm. Təşəkkür edirik. Digər idmançımızın da fikirlərini eşitək. Artıq sona doğru yaxınlaşırıq. Buyurun. Biz bu idman bizim millətə o qədər yaxın bir idmandır ki, yəni bizim millət tarixən pəhləvanları ilə, güclü insanları ilə seçilib deyənə, bu bizə o qədər yaxındır ki, mən belə fikirləşirəm ki, Azərbaycanda bəlkə də elə bir kişi yoxdur ki, ömründə qol güləşdirməz. Yəni bu bizim qanımızdadır, bu bizim canımızdadır. Bundan əlavə bizdə qadın idmançılarında yarış olur. Hətta qadınlar da. Bəlkə dəvət edək dostlar. İnşallah növbəti dəfə. Yəni qadın idmançılar da bu idmanla məşğul ola bilərlər. Yəni hal-hazırda da var, məşğul olurlar. Yəni bu, belə deyək, sağlamlığa güclü bir xəsarət yetirməyən idman olduğuna görə bu idman çox gözəl bir idmandır, çox kübar bir idmandır. Belə deyək, yoldaşlıq, qardaşlıq idmanıdır. Əsas hakimlərimiz qeyd elədi, bizim bu idmanda sürət, ağıl, güc və iradə. Hamısı bir yolmaq. Bu dörd amil əgər birləşsə, deməli qələbə sənindir. Olacaq deyirsən. Deməli qələbə sənindir və sən qalib gələcəksin. Biz bu idmançılarımızı hər zaman bax uğurlar arzu edirik, qələbə onlarla olsun deyirik. Təşəkkürümüzü bildiririk, minnətdarıq bura gəldiniz.